4 illik fasilədən sonra Göyçayda yenidən nar festivalı keçiriləcək. Sadəcə 15-ci nar festivalının sabah səhər saatlarında mərkəzi stadionda start veriləcək. 2 gün davam edəcək festivalda nar və nar məhsullarının satış yarmarkaları, yerli musiqiçilərin iştirakı ilə konsert təşkil olunacaq, nardan hazırlanan müxtəlif əl işləri nümayiş etdiriləcək. Bu il keçiriləcək festival 11 noyabr, 12 noyabr tarixlərində nəzərdə tutulur. Festivalda sərgilənən narla bağlı eksponatlarla hamı tanış olmaq şansı əldə edəcək. Nar satışı yarmarkasında Göyçə narının təkrar olunmaz dadını, ləzzətini duymaq üçün nar alışı əldə etmək imkanı əldə edəcək. Hazırda sabah keçiriləcək nar festivalı üçün son tamamlanma işləri yekunlaşmaq üzrədir. Folklor qrupların, incəsənət ustalarının son məşqləri davam edir. Eyni zamanda sərgi və satış yarmarkasına çıxarılacaq nar və nardan hazırlanan məhsullar kəndlərdən rayon mərkəzinə daşınır.